Şuşanın içində ərmişik, hərəmiz bir parça Şuş olmuşuq. İndi burada olan hər kəs sanki Şuşanın yeni salınan küçəsidir. Əfsanə şəhərimizə qarışaraq içimizdəki qüruru bu cür böyüdürük. Və 29 ildir yığılıb qalan qəhəri göz və söz yaşlarımıza qarışdırıb, ruhumuzdakı Şuşanın dağıdılmış küçələrini asfaltlayırıq. İçimiz abadlaşır. Biz Şuşaya qarışmışkən, bayram da bayrama qarışıb. İndi əslində Azərbaycanın ən böyük bayramının adı Şuşadır, Şəhərlər Sultanı. Və 11 ayın sultanı Ramazan da bizimlədir, Şuşadadır. Yuxarı Gövhər Ağa Məscidi tam təmir olunub və bayram namazı orada qılınacaq. Son 29 ildə ilk dəfə. Şuşa Fatihi və bütün bunların senarisini yazan lider Xarı Bülbül Musiqi Festivalındakı çıxışında dedi ki, bu tədbirləri bilinçli və planlı şəkildə özü tərtib edir. Bayram və festivalın bir yerə salınması da planlıdır. İlham Əliyev Şuşanı ölkəsinin də, dost-düşməninin də bir sayılı məsələsinə çevirib. Azərbaycanın gələcək daha böyük hədəfləri üçün Qarabağ, Xankəndi, Xocalı, Ağdərə, Zəngəzur naminə. Sülhməramların qısa ömrü üçün Şuşa ən mühüm amildir. Onun abad, güclü, daha gözəl olması o hədəflərin hamısının açarıdır. Şuşa demək, arana dağa bölünmədən bütöv, təhlükəsiz Qarabağ deməkdir. Xankəndinin gələcəyinə böyük təməl atılmasıdır. Bizi isə özü dəvət edibmiş. Düşməni kimi dostlarını da yaxşı tanıyır. Sınadı, gördü, inandı. Müharibə dövründəki fəaliyyətimizi təqdir etdi. Eynolu ilə zarafatlaşdı, bir şahinə dostum deyib əlini sıxdı. Şurnuğu Ermənisindən hazırladığı reportajın detallarını xatırlatdı. Reza Deqati ondan, o da ünlü fotoqrafın son çəkdiklərindən danışdı. Aynurun, Üsalənin təklif və düşüncələrini dinlədi. Nurani xüsusi olaraq təriflədi. Reuters müxbirinə xatırlatdı. Oxuyuram, hər kəsin yazdığını izləyirəm. Yerli mediyaya müsahibə verəcəyini anons etdi. Dedi, güldü, sonra foto çəkdirdi. Elə həmin yerdə baş verirdi bunlar. Paşinyanın yallı getdiyi, çaxır içib, Anna ilə məsli xumar uzandığı məkanın 5-6 addım solunda. Ötən ilin bu zamanlarını və həmin olanları xatırlatdı. Siz də xatırladınız mı? Vurhavuru, Paşinyanın o hərəkətinə görə milləti ayağa qaldırmaq cəhdlərini, Şuşanı vur həşirini. O zamanı və hərəkəti yapanları unutmayın. Haqlı deyildilər, Şuşa deyildilər, Şuşaya qarışmağı yox, Şuşa ilə ölkəni qarışdırmağı hədəfləmişdilər. Cəmi bir öncə idi. Prezident jurnalistlərlə tədbir sonrası ayaqüstü etdiyi söhbətdə həmin günləri xatırlatdı. Obrazlı danışdı. Dedi, bir il bundan əvvəl burada başqa musiqi səslənirdi. Düşmənin səsini də, nəfəsini də, musiqisini də kəsmək. Və demək, bundan sonra burada ancaq Azərbaycan musiqisi, Azərbaycanda yaşayan xalqların musiqisi səslənəcək. Festivalın mahiyyəti də, məzmunu da budur. İlham Əliyev dünyaya Azərbaycanın gerçək mahiyyətini nümayiş etdirir və bunu da Şuşadan həyata keçirir. Özü də açıq deyir. Dünyaya buradan, Şuşadan, qədim torpağımızdan mesaj veririk. Çox konfessiyalı ölkə olduğumuz düşmənlə aramızdakı ən mühüm fərqlərdən biridir. Prezident bunu çox ağıllı şəkildə, sözün bütün mənalarında mədəniyyət dili ilə dünyaya nümayiş etdirir. Həm də gələcəkdə erməni vətəndaşlarına dair olan və ola biləcək suallara cavabdır bu konsepsiya. Paşinyanın yallı getdiyi nöqtəni bilənlərdən tam dəqiqləşdirib, o nöqtədən başlayıb, qəhrəman ordumuzun Şuşaya girdiyi sıldırmalara qədər uzanan bir video reportaj təqdim etdim. Ağlımdan keçəni söyləməklə, ötən il bu zaman kim düşünə bilərdi ki, Şuşanı qondarma və cinayətkar qurumlarına paytaxt etmək kimi avantürist və axmaq addımlar atan Paşinyan, bu qurumun rəhbəri Arayik Arutunyan, cəmi ermənilər bunca bərbat gündə olacaqlar. Çıdır düzündəyik, bax bura bu nöqtələr, bu ərazi, jurnalistlər də buradadılar. Paşinyanın yallı getdiyi sonra da içib sərələndiyi yerdir. Ötən ilin mayında Paşinyan burada yallı gedirdi. Bu ilin mayında Azərbaycan Respublikasının prezidenti və vitse prezident Mehriban Əliyeva burada bu ərazidə Xarı Bülbül musiqi festivalı keçirir və 500-ün üzərində qonaq dəvət edərək burada düşmənə göz dağı verir və tarixi həm də ədaləti bərpa edir. Festivalın təşkilatçısı olan Heydər Əliyev Fondunun təmsilçiləri bizə şəhəri gəzdirdi. Arayikin dizini qatlayıb, şam yandırıb dünya ermənizminə yalvardığı məşhur kilsəyə getdik. Əsaslı təmir olunurdu. Sonra məşhur Şuşa qalasına getdik. Çox maraqlı fotolar çəkdirdik. Oradan da yuxarı Gövhər Ağa məscidinə getdik. Şuşa Cümə məscidi təmirdən tam çıxıb, sabahki bayram namazına hazırlanıb.
Xarı Bülbül otelinə gəldik, yenicə açılıb. Prezident bizdən bir gün öncə lenti kəsib, xeyir duasını verib. Biraz yemək yedik. 9 radələrində bizi Uşa Atəşfəşanlığını izləmək üçün uyğun bir yerə dəvət etdilər. Prezidentin köməkçisi Anar Ələkbərov, Polad Bülbüloğlu, yazıcı Anar, Fərhad Bədəlbəyli, Fərhad Xəlilov, Mir Şahin, Murad Dadaşov, Balakçı Qasımov, Qulu Məhərəmli, Elçin Şıxlı, Elbrus Hərud, Eynullah Fətullayev, İlqar Hüseynov, Aynur Cəmal, sənətçilər, gənclər, yaşlılar. Elə bil hamı göyə atılan fişəngləri öz içindən atəşləyib buraxırdı. O fişənglərin hədəfi Xankəndi erməniləri idi. Sadəcə göyə atılırdı. Amma əminəm ki, hədəflərə dəyirdi. Dəydi. Dəqiqələrcə bu təəssüratla izlədim atəşfəşanlığı. Həm də çəkdim. Mən bu sətirləri Şuşada, Xarı Bülbül otelində yazanda həmin lentə artıq 40 min azərbaycanlı baxmış, 360 seyirçi şərh yazmışdı. Şuşadan yazı yazmadım. Şuşada bir yazı yazdım. Həyatımda bir ilk oldu. Sanki bir şəhərdə yox, başqa bir dünyadayım. Buranın ziyarətgah atmosferi varmış. Havası dəyən kimi hamı təmizlənir, mehribanlaşır, həmrəy olur. Şuşanın qayıtmasının özü Azərbaycana bir bayramdır. Hər il 8 noyabrda qutlayacağıq bu tarixi hadisəni. O baxımdan iki qat bayramı mübarək ölkəm. Cirdə bir də hamımız. Qarabağ! Azərbaycan!